Hər kəsə salam yoldaşlar. Yəqin ki, bu USB testerin kanalında olan geniş şəkildə hazırladığım təqdimatı izləmişdiniz. Bu USB testeri hələ də istifadə edirəm. Yəqin ki, təmir videolarımda bunu tez-tez görmüş olarsınız və bu səbəbdən də mənə xeyli mesaj gəlir ki, bu USB testeri hardan almısan? Bu USB tester Ukrayna istehsalıdır və təəssüf ki, USB tester artıq istehsal edilmir. Bu testerin mənə görə 3 dezavantajı var. Birinci dezavantaj PCB səthinin geniş olması. İkinci dezavantajı ledlərin belə də parlaq olmamasıdır. Kamera çəkilişlərində bizim burada informasiya ledimiz blink etdiyi zaman təəssüf ki, ekrana işığın yansıması çox az olur. Üçüncü dezavantaj isə CR2032 batarya ilə işləməsidir. Bu batarya bir müddət üzərində qaldığı zaman daha deşarj olma səbəbidir. 3 dezavantajı olsa belə bu testeri demək olar ki, bütün təmir proseslərimdə istifadə edirəm və həqiqətən işimə çox yarayır. Qeyd edim ki, bu USB testeri mənə GSM servisin administratoru olan Maksim ustadan hədiyyə olaraq qəbul etmişdim. Buradan Maksimə yenə də təşəkkürümü bildirirəm. Ortalama bir ay öncə Maksimin Facebook səhifəsində yeni bir USB tester gördüm və birbaşa Maksimə şərh yazdım ki, bu USB testeri göndərməyini istəyər. Bu yeni USB testerimiz nə kimi funksiyaları və nə kimi dizaynda yenilikləri var. Və sağ olsun ki, Maksim bu USB testeri mənə göndərdi. USB tester arasındakı avantaj və dezavantajlara baxaq. Belə ki, əsas mənə görə önəmli avantajlardan birisi bu USB testerin daha kompakt olmasıdır. Digər USB testerə görə kompakt olma səbəblərindən birisi əslində bu PCB səthində istifadə edilən SMD dövrə elementlərinin həcmləri daha böyük idi. Ancaq bu USB testerimizə baxdığımız zaman dövrə komponentləri daha kiçik versiyadan istifadə edilib. Digər fərqlərdən birisi burada artıq yeni tipli bir buzzerdan istifadə ediblər. Digər USB testerdə isə bu tip daha iri həcmli buzzerdan istifadə edilir. Yeni USB testerin digər USB testerdən əsas üstün cəhətlərindən birisi USB-nin mənfi və müsbət kanallarını avtomatik rejimdə test etməsidir. Bu USB testerdə data mənfi və müsbət kanallarında bir qısa qapanma varmı, yoxmu onu kontrol edirdiksə, mütləq şəkildə buradakı düyməmizə klik etməyimiz lazım idi. Kanallarımızda hər hansı birində qısa qapanma olarsa, bizim ledlərimiz qırmızı olaraq yanacaqdır. Yeni USB testerimizin digər üstün cəhətlərindən birisi artıq litium tipli bir bataryadan istifadə etməsidir. Digər modeldə isə 2032 bir bataryadan istifadə edirdim və qeyd etmişdim, əsas dezavantajı cihaz istifadə edilmədiyi müddətdə 2032 bataryamız daha tez deşarj olurdu. Ancaq yeni USB testerimizdə artıq buna ehtiyac yoxdur. 3.7 voltajlı və 180 mAh'li bir bataryaya sahibdir. Yeni model USB testerdə diqqətimi çəkən artıq bu versiyada 2 ədəd leddən istifadə edilib. Bu ledlərin iş prinsipi digər üzdəki olan ledlərlə eyni iş prinsipinə sahibdir. Köhnə USB tester modelində bizim 4 ədəd ledimiz vardı. 2 ədəd ledimiz USB mənfi və müsbət kanallarında hər hansı bir qısa qapanma varsa onu kontrol edirdi. Digər ledimiz 5 voltaj kanalında hər hansı bir qısa qapanma olarsa onu təyin edirdi. 4-cü ledimiz isə anakart normal qaydada işləyirsə ledimiz blink vəziyyətində olurdu. Yeni modeldə artıq bundan istifadə etməyiblər. Əgər USB kanalında hər hansı bir qısa qapanma varsa, buradakı ledimiz qırmızı yanacaq, üzərində də short olaraq qeyd edilib. Digər ledimiz isə anakart normal qaydada işləyərsə, digər ledimiz blink vəziyyətində olur. Bu USB testerdə bir ədəd batondan istifadə ediblər. Batarya voltajını kontrol etmək üçün düyməyə klik etdiyimiz zaman batarya gərginliyi normaldırsa, bu tip melodiyanı eşitmiş olarıq. USB testerimizdə əlavə
izolyasiyadan istifadə ediblər. USB testerimizin üzərində bu tip izolyasiyadan istifadə ediblər. Bu USB testerlər PCB səthi açıq olduğuna görə hər hansı metal təmasında qısa qapanma ola bilər və başlayaq testlərimizə. Qeyd edim ki, USB testerimizi həm nasaz anakartlarda test edəcəyəm, həm də real çalışan anakartlarda və əlavə olaraq həm köhnə nəsil, həm də yeni nəsildə anakartdan istifadə edəcəyəm. Görək bu USB tester anakart versiyalarına görə özündə fərqli bir reaksiya bildirirmi? İlk testimizi bu anakart üzərində edəcəyəm. CPU-muz nasazdır. Nasaz olan USB portumuz USB 3.0, ancaq daxilində USB 2 portundan da istifadə ediblər. USB testerimizi bağlayaq və birbaşa qısa qapanma olduğunu bildirdi bizə. Digər USB portumuz sağlamdır. Digər USB testerimizdə əslində hər hansı bir kanalda problem var idisə, o ledimiz aktiv olurdu və biz bilirdik ki, mənfi və müsbət kanalların hər hansı birində qısa qapanma var. Lakin bu versiyada bu qeyd edilməyib. Multimetrlə də biz kanallarımızın hansında qısa qapanma var, onu təyin edə bilərik. Ümumilikdə portumuzu birbaşa tez zamanda yenə də diaqnostika etmiş olduq. Növbəti testimizi real bir çalışan anakart üzərində test edəcəyəm. Yeni nəsil bir anakartdır, 11-ci nəsil CPU-dur. Bu anakartdakı problem ekran nasazdır, lakin görüntü yoxdur. Digər USB testerlə yoxladığımda anakart normal işlədiyini təyin etdim. İndi isə yeni USB testerimizdə yenidən bu test edək. Və gördüyünüz kimi anakartımız normal qaydada işləyir. Bu arada diqqət edirsinizsə kameramıza ledimiz daha parlaq yansıyır. Növbəti bir anakartımızda USB testerimizi test edək. Qeyd edeyim ki, 6-cı nəsil CPU-dur. Anakartı start aldım. USB testerimizi köhnə bir notebookda test edəcəm. Qeyd edeyim ki, notebook i3 3-cü nəsildir. Notebook standby rejimdədir hal-hazırda, yəni start almayıb. Notebook start aldım. Və ledimiz blink vəziyyətindədir. Boot üzərinə əməl sistemi oxunduqdan sonra USB testerimizə nəzər yetirək. Short ledimiz aktivdir. USB tester üzərindəki short qırmızı ledi deaktiv etmək istəyirsə, o zaman numlock düyməsinə bir dəfə basmağımız kifayətdir. Bu funksiyanın yaxşı olma səbəbi əlavə USB klaviatura qoşmadan biz caps lock-u kontrol ediriksə, bu funksiyanın köməyi ilə biz qırmızı ledimizi yandırıb söndürərək əslində sistemin tam normal qaydada işlədiyini təyin etmək olar. Son olaraq testimi AMD bir CPU olan bir anakartda yoxlayacağam. Anakart üzərinə RAM qoşulu deyil və görək RAM qoşulu olmadığı müddətdə USB testerimiz nə reaksiya verəcək. Anakartımız start aldı. USB testerimizin ledi müəyyən bir aralıqda yanıb sönür. Əslində bu görüntünün olmaması ilə qaynaqlıdır. Anakartımıza RAM bağlandı. Anakart start alır. Və görüntümüz var anakartımızda. USB testlerimizi həm yeni nəsil, həm də köhnə nəsil anakartlarda test etmiş olduq. Nəticə etibarıyla hər şey qaydasındadır. USB testlerimiz normal qaydada işləyir. Yəni bizə əsas lazım olan nədir? Görüntümüz olmasa anakartımızı necə təyin edə bilərik ki, arxa planda anakart işləyir? Bu testlerlə rahat şəkildə nəticə əldə edə bilərik. Həmçinin də USB portlarımızda hər hansı bir qısa qapanma varsa, anakartı tam sökmədən USB testerimizlə tez təyin etmək olacaq. USB testerimizin avantaj və dezavantajları haqqında da fikrimi bildirim. Avantajı mənə görə digərinə görə daha kompakt olmasıdır. Bateriyanın litium tipli olmasıdır. Dezavantajı isə digər modeldə USB-nin mənfi və müsbət kanallar üçün ayrıca LED-dən istifadə edilməsi idi.
Bu modeldə də OLED-ləri əslində görmək istəyərdim ki, mənim üçün daha rahat olardı. Təəssüflə bir məlumatda qeyd edim ki, Türkiyədə olan yoldaşlar bu məhsulu ala bilməyəcəklər. Maksimlə mən əlaqə qurdum və qeyd etdi ki, Türkiyə ilə Ukrayna arasında bir pul transfer problemi var. O səbəbdən bu məhsulu Türkiyədəki yoldaşlar ala bilməyəcək. Bir neçə yoldaş məndən bu məhsulu alıb göndərməyi xahiş etdi. Ancaq mənim elə də vaxtım yoxdur ki, hər kəsə ayrıcalıqda bu məhsulu sifariş verib yenidən Türkiyəyə göndərim. Türkiyədəki yoldaşlara məsləhətim budur ki, bir şəxs tapılır, o şəxs Maksimdən xeyli sayda məhsul alır və bir növ distributor kimi bu məhsulun satışını həyata keçirir. Məhsulu Azərbaycandan sifariş vermək istəyirsinizsə, Maksimin onlayn mağazasına qeydiyyat olursunuz, sifariş verilir. Daha sonra e-mail adresinə ödəmə sənədi gələcək və ödəniş etdikdən sonra məhsulunuz yola çıxır. Bu qədər. İnşallah növbəti bir videomuzda görüşərik. Sağ olun.